Bakıda səki ilə hərəkət edən 3 nəfər son anda avtomobil qəzasından xilas ola biliblər. Belə ki, hərəkətdə olan avtomobil idarə etmədən çıxaraq, insanların hərəkət etdiyi səkiyə doğru istiqamət alıb. Avtomobil yol kənarında quraşdırılmış tumbaya dəyərək dayanıb. Nəticədə səki ilə hərəkətdə olan bir qadın və 2 uşaq həyatları üçün yaranan təhlükədən sovuşublar. Qeyd edək ki, Bakı Nəqliyyat Agentliyi tərəfindən paytaxt yollarında hərəkətin təhlükəsizlik səviyyəsinin artırılması ilə bağlı şəhərin 139 küçəsində bu cür təhlükəsizlik tumbalar quraşdırılıb. Tumbalar əsasən qəza riski yüksək olan yollarda və yol kəsişmələrində quraşdırılır.